Sentyabrın 12-si gecə və 13-ü səhər saatlarında Ermənistan Silahlı Qüvvələri tərəfindən Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər, Laçın və Zəngilan istiqamətlərində geniş miqyaslı təxribat törədilib. Müdafiə Nazirliyindən verilən məlumata görə, geniş miqyaslı təxribatın qarşısı alınarkən Azərbaycan ordusunun 42, dövlət sərhəd xidmətindən isə 8 hərbi qulluqçu olmaqla ümumilikdə silahlı qüvvələrin 50 hərbi qulluqçusu şəhid olub. Şəhid olan hərbi qulluqçularımızın ailələrinə və yaxınlarına dərin hüznlə başsağlığı verir, yaralılarımıza Allahdan şəfa diləyirik. Şəhidlərimizin qanı yerdə qalmadı. Bildiririk ki, şəhid olmuş hərbi qulluqçularımızın adlı siyası ictimaiyyətə əlavə təqdim olunacaq deyə Müdafiə Nazirliyinin məlumatında bildirilir.